Zəhmət olmasa kanala abunə olub like edəsiniz. Hamımız bilirik ki, qaraciyərin ən qəddar düşməni alkoqldur. Qaraciyər üçün spirtli içkinin ziyansız dozası belə yoxdur, bir damla da orqana mənfi təsir edir. Lakin spirtli içkilərin qəbulu qaraciyərə ziyan vuran tək pis vərdiş deyil. Bəzi digər adi vərdişlərimiz də qaraciyərin sağlamlığına zərbə vura bilər. Bu hansı vərdişlərdir? 1. Şəkərli şirniyatlara meyllilik Qaraciyərin sağlamlığı baxımından bu vərdiş az qalaspirtli içkilərin qəbulu qədər ziyanlıdır. Şəkər orqanizmdə piyə çevrilərək qaraciyərdə toplanır və bu da qaraciyərin piylənməsi və ya qaraciyərin pihli distrofiyasına səbəb olur. Qaraciyərin piylənməsi çox təhlükəlidir ki, onun fonunda siroz və qaraciyərin xərçəngi inkişaf edə bilər. Nəzərə almaq lazımdır ki, burada söhbət tək tort və pirojnalardan deyil, şirin meyvələrdən də gedir. Şirin meyvələrdən sui-istifadə də qaraciyər üçün ziyanlıdır. Hətta hepatoloqlar meyvələrdə olan fruktozanı qaraciyər üçün glükozadan daha təhlükəli hesab edərək şirin meyvələrin qəbulunu minimuma azaltmağı tövsiyə edirlər. 2. Sağlam olun. Az Almaniyanın Focus jurnalına istinadla bildirir ki, qaraciyərin sağlamlığını pozan digər ziyanlı bərdiş dərmanların yerliyirsiz qəbuludur. Bilmək lazımdır ki, istənilən dərman, vitamin, mineral, qida əlavələri və s. qaraciyərdə parçalanır. Əgər insan başı, dişi və s. ağrıyanda tez-tez ağrı, ağrı kəsicil dərmanları qəbul edir, daim özünü müalicə ilə məşğul olur. Buna ehtiyac olmadığı halda vitaminlər və s. faydalı preparatlar içir. Həkimlə məsləhətləşmədən uzun müddət ərzində hətta ot dəmləmələri içirsə, bu onun qaraciyərinin sağlamlığına ciddi şəkildə ziyan vurur. Bu hətta dərman hepatiti kimi xəstəliyin inkişafına səbəb ola bilər. İlin əvvəlində Kivdə belə bir maraqlı fakt yer alıb. Çindən olan bir qadın daha sağlam olmaq üçün uzun müddət ərzində yaşıl çayın kapsullarını qəbul edirdi. Nəticədə onda qaraciyər çatışmazlığı inkişaf edib. 3. Hipodinamiya aserəkətlik. Fiziki aktivliyin az olması, oturaq həyat tərzi bütün orqanizmə və o cümlədən qaraciyərə ziyan vurur. Məhs hipodinamiya qaraciyərdə durğunluq proseslərinə səbəb olur. Qaraciyərin peylənməsi üçün şərait yaradır.